Arif Əlioğlu Quliyev 16 may 1950-ci ildə Əli Bayramlı şəhəri, indiki Şirvan şəhərində anadan olub. Ay yaş oldu. Kvartalın axırıdır. Ne ölmeyi salmışsan? Bəs planı kim verecek? 1965-ci ildə Bakı Mədəni Maarif Texnikomunun Dram və Kino Aktyorluğu fakültəsinə daxil olub. 1968-ci ildə texnikomu bitirib. Mingəçevir Dövlət Dram Teatrına təyinatla işləməyə göndərilmişdi. 1973-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Musiqili Komediya Aktyorluğu fakültəsinə daxil olub. 1975-ci ildə Musiqili Komediya Teatrına dəvət edilmişdi. Ay verişken çıktı hardaki bakmışsan. Kız evinde değiller ki ne oluyor bunlar? 1979-cu ildə o İncəsənət İnstitutunu bitirmişdi. Müxtəlif səpkili və müxtəlif xarakterli obrazlar yaratmışdı. Yaradıcılığında Azərbaycan televiziyası da geniş yer tutur. Onun Şans, Bığ əhvalatı, Qaynana, Lift əhvalatı, Yarımştat, Evləri Köndələn Yar və başqa televiziya tamaşalarında oynadığı rollar tamaşaçıların rəğbətini qazanmışdı. Bəyin oğurlanması, Yaramaz, Bəxt üzüyü, O dünyadan salam, Qəm pəncərəsi, Mənim ağ şəhərim, Alma almaya bənzər, Ağ gəmi bədii filmlərdəki obrazları yaradıcılıq potensialının zənginliyini ifadə edir. Sana ben sana demek isteyirdim ki. Elemen de. Neyi? Seni sevdiğimi. He? Elemen de. Onda akşam gelirse. Hara. Ura! İrəvan Dövlət Azərbaycan Dram Teatrında da çalışıb. 1988-ci ildən Özəl Satira Teatrının bədii rəhbəri olub. 1982-ci ildə Respublika Gənclər Mükafatına, 1989-cu ildə Əməkdar Artist Fəxri adına, 1993-cü ildə isə Humay mükafatına layiq görülüb. 1993-cü ildə Musiqili Komediya Teatrından Milli Dram Teatrına dəvət olunub. Elə həmin il Xalq Artisti Fəxri adına layiq görülüb. 2006-cı ildə teatrdakı qazandığı uğurlara görə Qızıl Dərviş, 2012-ci ildə Zirvə mükafatına, 2014-cü ildə Sənətkar medalına layiq görülüb. Prezident təqaüdçüsü olub. Xalq artisti 7 may 2021-ci il tarixində koronavirus səbəbindən vəfat edib. İsrafil, ay İsrafil! Yadımdan çıktı, xoşbaxt olsun da! Gel sayın aparım da. Sen gideyim ben teresine!